Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 11 avqust 2024-cü ilin astroloji proqnozları söyləyəcəm. Bir füsunkar bir məkanda durmuşam. Goranboy rayonunun Ballıqaya deyilən bir yerində. Bu arxamdan gördüyünüz axan çay Murovdan gəlir, adı Qaraçaydır. Dedim məlumatınız olsun, bu barədə reportajlarımı yəqin ki kanalımızda gördünüz. Siz buna baxanda mən artıq Bakıda olmuş olacam, amma hər halda dedim təbiətin bir füsunkar yağış sonrası olan bir dönəmindən sizə məlumatları çatdırım. Bugün bazar günüdür, hər birinizə ən azı belə bir məkanda gözəl dincəliş arzuluyuram və bildiyiniz kimi hər bazar günü bizim Cəhbət TV YouTube kanalında həftəlik proqnozlarımız efirə gedir. İstərdim ki, ona da baxasınız. Hər bazar günü səhər saat 11-dən artıq efirdə olur. Və indi keçək günün ümumi axarına. Aktiv gündür bazar günü olmasına baxmayaraq. Nə bacarsa, yarımçıq işləriniz varsa. İndi təbii ki, iş yeri yoxdur, amma iş bugün iş günü deyil. Amma başqa məsələlərdə siz bacardığınız qədər nə yarımçıq işləriniz varsa aktivlik aparmaq olar. Ev təmiri, maşın təmiri, yaxud da həyətdə, bacada hansısa bir çatışmazlıq, təmir tikinti quraşdırma işləri üçün yaxşıdır. Və keçək ayrı-ayrı zodiak işarələrinin proqnozlarına, görək bu bazar günündə nələr gözlənilir. Qoç bürcü. Ürəyiniz istəməyən adamlarla ünsiyyətdən uzaqlaşın. Əgər müsahibiniz sizi başa düşmürsə, özünüzü yormağa nə lüzum? Çünki bəzi insanlar var, bir dəfə, iki dəfə deyirsən, anlamır. Lazımdır ki, ətraflı şəkildə ya izah eləyəsən səbirlə, ya da ki, uzaqlaşasan. Ona görə başa düşməyən adamdan uzaq olmaq lazımdır. Nahardan sonra işgüzar sövdələşmələrdə iştirak edin, çünki mütləq müsbət nəticəsi olacaq. Boğa bürcü. Yaxşı olar ki, bu təqvimdə hər hansı riskə getməyəsiniz. Onsuz da bunun müsbət nəticəsi olası deyil. Kənar məsləhətlərə qulaq asın. Daha olduğunuz prosesdə daha bilgili, daha təcrübəli insanların məsləhətlərindən yararlanın. Vaxtınız olsa, axşama doğru qohumlarınıza baş çəkməyiniz sizə rahatlıq gətirər. Əkizlər bürcü. Günün birinci yarısı müəyyən qədər gərgin keçə bilər, xüsusən də birin yarısına qədər. Bu bazar günündə evdə oturun, dincəlin, xəta, bəla sizdən uzaq olsun. Saat 1-dən sonrakı müddətdə isə qarşınıza qoyduğunuz məsələlərdə demək olar ki, bəxtiniz gətirəcək. Qazanmaq və qonaq getmək üçün də münasib vaxtdır. Xərçək bürcü. Yaxşı olar ki, tərəddüd etdiyiniz bütün planları təxirə salasınız. Ümumiyyətlə, İslamda da var. Bir şeydə ki, tərəddüd edirsən, eləyim, eləməyim, eləmə. Yəni, təxirə salsanız yaxşıdır. Çünki ulduzlar əmin olmadığınız məsələlərə baş vurmağı məsləhət görmür. Yaxşı olar ki, bugün əsas vaxtınızı girişdə dediyim kimi fəaliyyətə, işgüzarlığa həsr edəsiniz. Şir bürcü. Bugün hər hansı ciddi və riskli işlərə aludə olmayın. Daha çox mehribanlıq aurasında hərəkət edin. Doğmalarınızı başınıza yığıb gözəl bir mənzərə yaradın. Bir sözlə, bu təqvimi dincəlməyə və savab işlərə həsr etməyə bağlasanız yaxşı olar. Qız bürcü. Öhdənizə düşən işlərin çoxluğu sizi yora bilər, bazar olmasına baxmayaraq. Bu səbəbdən də qarşınızda duran vəzifələri konkretləşdirməlisiniz. Yəni, 100 yerə parçalanmaqdansa konkret istiqamətləri təyin eləməlisiniz. Havaların dəyişkənliyi səhətinizə mənfi təsir göstərməsin deyə qorunmalısınız. Qorunmağın metodikasının yollarında özünüz yaxşı bilirsiniz. Tərəzi bürcü. Bəxtinizdə mübahisəli bir gün dursa da, büdcənizi artırmaq üçün gözəl imkanlar qazanacaqsınız. Deməli, mübahisədə kifayət qədər təcrid olunmağınız lazımdır. Ancaq bütün enerjinizi, istiqamətinizi, frekansınızı sırf maliyyə məsələlərinə yönətməlisiniz. İradənizə zidd addımlar atmayın. Hansısa məqsədinizə inadkarlıqla yetişməyə çalışmayın. Hər şeyin yolu yolağası var. Əqrəb bürcü. Ürəyinizə yaxın olan adamlarla rastlaşacağınıza şübhə eləməyin. Yəni,
sizin ürəyiniz olan insanlar qarşınıza çıxacaq. Eyni zamanda buna özünüz də cəhd eləməlisiniz ki, bu dediyimiz proqnoz özünü doğrultsun. Əmin olun ki, bu rahatlığınızı xeyli təmin edəcək. Kasıbçılığı da dərd kimi qavramayın. Çünki bu dövri şeydir, müvəqqəti şeydir. Ox atan bürcü. Avqustun ən uğurlu günlərindən birini yaşayacaqsınız. Perspektivli sövdələşmələrdə iştirak etmək üçün olduqca ideal vaxtdır. Yəni, nə danışığınız varsa, zaten bir gün öncədən bunu paylaşırıq. Bazar gününə, bu günə salın. Axşama yaxın təzə xəbərlər eşitmək ehtimalınız da var. Oğlaq bürcü. Görəcəyiniz işlər barədə hər kəsə məlumat verməyin. Yəni, planlarınızı açmayın. Əks təqdirdə bu amil özünüzə qarşı silaha çevrilə bilər. Yalnız ədalətli addımlar atın və qarşı tərəfi də vadar edin ki, onlar da ədalətli olsun. Təcrübəli insanların məsləhətlərindən də yararlanmağa çalışın. Siz kaş həmişə deyirəm, videoda o ətri qoxunu vermək imkanı olardı. Dağların kəkotusunun qoxusu artıq məni, belə deyim ki, bihuş eləyib. Su tökən bürcü. Ümumi çalarlarına görə kifayət qədər uğurlu təqvimdir. Bir tərəfdən sevindirici xəbərlər eşitməyiniz, digər tərəfdən isə şəxsi büdcənizdə müəyyən artımlar ovqatınızı xoş edəcək. Deməli, bax, öncədən biraz özünə təlqin su tökən bürcündə güclüdür. Mənfi, bir nəfər mənfi deyən kimi ona köklənir. Bax, bugün sizə ulduzlar müsbət deyir. Elə isə müsbətə köklənməyiniz yaxşı olar. Balıqlar bürcü. Yorulmaq bilmədən çalışmalısınız. Yəni, bazar günüdür, nə bilim, istirahat edin, qonaq gedin, bu kimi düşüncələrdən uzaq olun. Çünki bugün dar məqamda hər şeyi çıxardığınız qərarlardan bir baş asılı olacaq. Ulduzlar şəxsi həyatınızda böyük dönüşün yaxınlaşacağını da göstərməkdədir. O böyük dönüşdə artıq siz çoxdan bəri planlaşdırdığınız işlərdir. Belə, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı, aylıq, illik proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.